Dostlar salam. Gecə ilə sizə Savalanda 28 saylı orta məktəbə 400-450 metr məsafədə 2 sotun içində torpağın çıxarışı belə bir 2 mərtəbəli ev çıxartmışıq satışa. Evimizin qazı, suyu, işığı daimidir. Evimiz təcili satılır. Keçək evimizlə də sizi tanış eləyək. Evimiz belə iki daşda kürsülüdür. Evimiz tam təmirlidir. Evimiz əşyalı satılır. Gördüyünüz bütün əşyalar evin daxilində qalacaq. Evdən sadəcə bir dənə paltaryan, xaladenik və televizor, bir dəstə divanımız çıxacaq. Yerdə qalan əşyaların hamısı satış zamanı evimizin üzərində qalacaq. Keçək mətbəximizlə də sizi tanış eləyək. Mətbəx mebeli təzə yığılıb. 15 gündür. Evimiz gecə ilə təcili satılmalıdır. Gördüyünüz bütün əşyalar qalacaq. Paltaryan, xaladenik götürülmə şərti ilə. Burada bir yataq otağımızdır. Burada da yenə hər bir əşya qalacaq. Gördüyünüz bütün əşyalar hamısı qalacaq. Keçək evimizin qonaq otağına. Qonaq otağımızda da bir dənə bu divan çıxacaq. Bir dənə də televizorumuz çıxacaq. Kondisionerdir, qabaq stoldur, pərdələr hamısı satış zamanı evdə qalacaq. Bu da evimizin qonaq otağı. Allah satana da alana da xeyir versin. Nömrəmiz 055 681 22 44. İstənilən adam, evin torpağını satan adam bizimlə əlaqə saxlaya bilər. Sağ olun, gecəniz xeyrə qalsın.